Salam dəyərli Azərbaycanlılar, hər birinizi salamlayıram. Sizinlə mən siyasi bloqer Orxan Ağayev dəyəm. Bu günləri Paşinyanın yəqin ki, canlı efirini Facebook vasitəsilə hər kəs izlədiniz. Paşinyan öz dəğəllərinə dedi ki, kim Laçını tərk edibsə, hamısı Laçına qayıtsın, çünki biz Laçını Azərbaycanə verməyəcəyik. Bu da o deməkdir ki, artıq bunlar götürdüyü öhdəliyi pozurlar və nəyə görə Rusiya sürməramlıları ona qarışmırlar. Gəlin belə danışaq və onu da qeyd eləyib ki, indi Hadrut haqqında, bir də Şuşa haqqında müzakirələr gedir və qaytarmaq istəyirlər Hadrutu da, Şuşanı da. Əziz Azərbaycanlılar. Mən də istəyirəm ki, Azərbaycan xalqı qələbə qazansın. Biz öz ərazi bütövlüyümüzü bərpa eləyək amma içimizdə olan xainlər, əfsus ki, bizim gənc balalarımızı 8000 şəhidimiz İlham Əliyevin qurbanı oldu. Bu acı da olsa həqiqətdir. Kim indi istəsə nə yazır yazsın. Amma oturun bir fikirləşin. İlham Əliyev deyir ki, Şuşanı almışam. Tamam. Şu an almsansa Şoya 38 dən kənd daxildir. Bunun yalnız 4-ü bizdədir, 34-ü Ermənlilərdədir. Bəs necə olur ki, Kəlbərcərin 30 kəndi Kəlb Ermənlilərdədir və Qızıl Yataqları Ermənlilərdədir. Hadrutun necə olur? 3 kəndi bizdə, qalanı Ermənlilərdədir. Bu necə almaqdır? Mən bilirəm ki, haranısı işğaldan azad eləyəndə şəhər və kəndləri alınandan sonra deyirlər, bəli, bax bu yer tam azaddır. İlham Əliyev hər gün tvit atırdı. Nə oldu Paşinyan? Flan yer azad elədi. Nə bilim, Qarabağ Azərbaycandır, nə? Tamam, Qarabağ Azərbaycandır. Amma hansı tvitdə? Nə görə bu lər Paşinyan öz Facebook səhifəsində canlı eləyir və deyir Hardrutu da, Şuşanı da geri qaytaracağıq. Nə ona niyə cavab vermirsən? Hə? Laçının laqibəti nə olacaq? Yenə də millətçilərin arzuları ürəyindəmi qalacaq? Bax, İlham Əliyev, sən həqiqətən də artıq öz hakimiyyəti itirmə əl arxəsindəsən. Bu bir oyun idi, oynadılar. Sən də bu oyuna getdin. Erdoğan'ın küreyindən obçağı sən vurdun. Amma Erdoğan da bunu yerdə qoymayacaq. Bizim bir məqsədimiz var. Azərbaycan ərazi bütövlüyünü bərpa etməlidir. Yap rejimi istefaya getməlidir. Törətdik əməllərə görə məsuliyyət daşımalıdır. Hər biriniz məməyyəndən pəpə yeyəndinizə kimi Azərbaycanda demokratik hakimiyyət yaranmalıdır və Rusiyanın sülh məramımları Azərbaycan ərazisində, Dağlı Qarabağdan çıxarılmalıdır. Bax, İlham Əliyev, sənin cürətin çatarmı? İstifa verəsən və milləti qardaş qırğınla verməyəsən. Sənin şərəfin çatarmı? Qeyrətin çatarmı? Hə? Yoxsa yenə dəmi Azərbaycanın gənc balalarını min bir əziyyətlə o ana evladını 18 yaşa böyüdüb çatdırır. Yoxsa yenə dəmi o balalar şəhid olacaq. Əlbəttə ki sənin balan müharibədə vuruşmur. Nazirin balası vuruşmur. Sizin üçün şəhidlik anlamı nədir? Şəhid ailəsi nədir? Siz bu şeyləri anlaya bilməsiniz. Çünki sizin zatınız xarabdır. Əziz Azərbaycan bu satqında İlham Əliyev Azərbaycan xalqına xəyanət edib. İstəyirəm ki bütün Azərbaycan xalqı birləşsin, bax beləsinə satqınları öz yerini göstərsin. Nə qədər biz birləşməyəcəyik? Nə qədər bu qələbə sevinciylə yaşayacağıq? Amma hələ ordumuz tam qələbə salmayıb. Çünki onu saxladılar o ordunu ki, tarix yazırdı. O ordu ki şəhidlər hesabına işğaldan azad olunub torpaqlarımız. Və bügünləri mənə bir çox şəkillər gəlir. Yaralı əsgərlərimizə yardım eləmir icra hakimiyyətləri. Çünki qanları xarabdır. İlham Əliyevdən belə də tapşırıb gəlib yuxarıdan. Ona görə də əziz valideynlər evladlarınızı qoruyun. Bu satqınlar Qarabağ satdılar və evladlarımızı qulaza verəcəklər yenədə və Xocalı fəciəyəsi yenidən təkrarlana bilər. Bu rialdır və Kəlbəcər də 30 kənd də belə deyək də Kəlbəcərin 30 kəndi ermənlilərdədir və Kəlbəcərə hansı Kəlbəcərlər gedib yaşayacaq? blokada mı şəraitindəmi yaşayacaq? Ermənlərin ətrafında mı yaşayacaq? Özünüz oturub fikirləşin. Mən yalan danışmıram. Mən həqiqəti deyirəm ki, hər bir Azərbaycanlı izləsin və öz beyninə sual eləsin ki, biz haranı azad elədik? Və bu azad olunmuş torpaqlar bu günləri biz gedib əgər rahat yaşaya bilməyəcəyisə Bunlar bizim deyimiz. Lazım. Madrid prinsipi var idi. 5 1 də 2 Erməni sənə bu torpaqları verirdi də. Nəyə görə 8000 şəhid verməli idik? İlham Əliyev. Nəyə görə sual olunur? Əgər sən ora sülh məramlıları gətirəcəydinsə Putin sənə təklif edirdi 7 rayonu verək. Ondan sonra da ki Rusiyanın sülh məramalları girsin Qarabağa. Razılaşmırdan. Bəs nə oldu, razılaşdın? Ay, i̇lham Əliyev. Ayşatq. Nə oldu? Getməlisən. İlham Əliyev. Stefa və bütün Yapyal dağları ilə birlikdə istefa verməlisiniz və Azərbaycanda törətdiyiniz əməllərə görə Azərbaycan Respublikasının Konstitusiyasına uyğun olaraq məsuliyyət daşımalısınız. Hər biriniz məməyyəndən pəpə yiyənə kimi paylaşın dostlar.